Bismillahirrahmanirrahim. Assalamu aleyke ya Abu Abdullah. Ve ala al-arvahilleti hallet bifenaik. Aleyke minni salamullah. Abeden ma beqitu ve beqiyel leylu ve nehar. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin ve ala alihit tahirin. Ve la'nu ala a'daihim ecma'in ila qiyami yevmiddin. إن الذين قالوا ربنا الله ثم استقاموا تتنزل عليهم الملائكة ألا تخافوا ولا تحزنوا وأبشروا بالجنة التي كنتم توعدون. 40 münasebetiyle bütün Peygamberimizin ümmetini İslam dünyası hususen Ehl-i Beyt sever insanlar dünyanın her yerinde yaşayırlar. Təsliyyət ərz edirəm və baş sağlığı verirəm. Allahdan istirəm bizi və bütün İmam-ı Hüseyn əleyhissəlamın özünə və ətrafında şəhid olan şühədayə və ailəsindən əsir olanlar, onlara əzadarlıq eləyən insanlar, möminlər, müsəlmanlar hamısından qəbul etsin və hamısın Hüseyn ibn Əli əleyhissəlamın həqiqi əzadarlarından qərar versin. İnsanlar fitrətlərində çalışırlar ki, hər gün inkişaf etsinlər, kəmalə çatsınlar, kamil olsunlar, təkamülə yetişsinlər. Bütün insanlarda bu hissi var. Lakin saadətin və təkamülün yolu nədir? Orada ixtilaf var. Orada fikir ayrılığı var. Hər kəs bir cür fikir eləyir. Bəzilər fikirləşirlər ki, saadət və xoşbəxtlik dünyada və dünyanın ləzzətlərindədir. Ona görə də həmişə yemək, içmək, dünyada ən yaxşı yaşamaq bunların arzularıdır. Saadəti yeməkdə, şəhvətdə axtarırlar. Quran bunlara cavab verir. Buyurur ve laqad zara'na li cehenneme kesiren min el cinni vel ins lehum kulubun la yefkahuna biha. Bir çox iddə,
böyük əksəriyyət fikirləşirlər ki, bu yolla tapacaqlar şərafəti, saadəti. Biz onlara cəhənnəm hazırlamışıq. Onların ürəkləri var, amma başa düşmürlər. Və ləhum əyunun, gözləri var, la yubsirunə biha, amma görmürlər. Və ləhum azanun, qulaqları var, amma la yəsməunə biha, eşitmirlər. Ulaikə kəl ənam, bunlar heyvan kimindilər. Heyvan necə dünyanı ancaq yeməklə, içməklə, yatmaqla, şəhvətlə belə keçirir və bunu başa düşüb dünyadan, buyurur ulaikə kəl ənam, bunlar heyvanlar kimindilər. Sonra buyurur bəlhum əzəl, yox, yox, heyvandan da bunlar alçaqdılar. Ulaikə humul gafilun. Qəflətdə yaşayırlar bunlar. Bilmirlər ki, hardan gəlirlər, hara gedirlər, bunları bilmirlər. Bu bir iddədir. İkinci iddə, bilirlər ki, dünya elə budur. Dünya bilirlər ki, əbədi deyil. Müvəqqəti insan burada qonaqdır. Və buradan keçməlidir. Dəyməz insan ömrün dünyaya qoya. Dəyməz insan ömrünün hamısını yeyib içməyə sərf eləyə, şəhvətə sərf eləyə. Bunlar bilirlər ki, saadət qurb-i ilahidədir. Saadət budur ki, Allaha yaxınlaşasan. İnsanın qiyməti qurb-i ilahi ilə təyin olur. Nə qədər insan Allaha yaxın olsa, belə onun qiyməti çoxalır, yüksəlir və bilirlər ki, bunlar dünya yox, ahirət əbədidir. Bax, ikinci iddə düz başa düşüblər. Bu ikinci iddə ki, başa düşüblər, dünya yeyib içmək üçündür, yeyib içmək yaşamaq üçündür. Amma yaşamaq yeyib içmək üçündür. Yeyib içmək həlal çərçivədə insanlara vacibdir. Lakin məqsəd başqadır. Məqsəd budur ki, insan Allahı tanıya, ona mərifət gətirə və o yolu gedə, başa çata. Bunlar bilirlər bunu ikinci iddə. Və lakin, ikinci iddə, onlar da iki iddiyə bölünürlər. O başa düşənlər. Bir iddələri bunların bilirlər, yaxşı bilirlər, amma himmət eləmirlər. Bilir öləcəyəm, bilir qiyamət var, bilir dünya əbədi deyil. Amma başqa bir halların təsiri altına düşürlər. Məsələn, şəhvət, məsələn, nəfs, evlad məhəbbəti, ailə məhəbbəti, siyasi dərəcələr, böyük vəzifələr, yaxşı mallar, yaxşı binalar, yaxşı maşınlar, bunlar hamısı onların ruhunda təsir qoyur. Rahat yaşamaq, rahatçılıq istəmək, bunlar hamısı təsir qoyur onlarda. Fərqi yoxdur, fərdi cəhətdən olsun, ictimai cəhətdən olsun. Bunlar kiminsə, nəyinsə təsiri altında yaşayırlar. Bacara bilmirlər nəfsləri ilə. Bu bir iddədir. Bunlar da yollarını azıblar. Bunlar da məqsədə çatmayacaqlar. Çün bilsələr də, amma bu işə himmətləri yoxdur. Bu işə qeyrət eləmirlər. Bu işə hərəkət eləmirlər.
hərəkət olmasa insan məqsədə çatmaz. Lakin başa düşənlərin ikinci iddələri olardılar ki, himmət elirlər. O insanlardılar ki, vaxt qoyurlar, vaxtların sərf eləyirlər. Ağıl vasitəsilə, peyğəmbərlərin vasitəsilə düz yolu tapıblar, saadətin yolunu tapıblar bunlar. Bunlar yolu tapıblar və əməl də eləyirlər. Tarixdə nə qədər bu cür insanlar var idi? Nə qədər bu cür insanlar var idi ki, bəziləri vəzifəsini bilir, amma eləyə bilmir. Kərbəlada Ömər Səd vəzifəsini bilirdi. İmam Hüseyn ağanı da tanıyırdı. Həzrət ona buyurdu da, dedi, sən çox günah eləyibsən, gəl Peyğəmbərin ailəsini müdafiə elə, ta inki Peyğəmbər qiyamətdə şəfaət eləsin. Dedi, düz deyirsən, amma bəs reymül ki, amma bəs mənim Kufədəki bağlarım, amma mənim ailəm, amma mənim evladım, onlar necə olacaq? Həzrət buyurdum bəzilərinə, mən sənə bağalaram verərəm, yaxşı bağlar alaram verərəm. Mən sənin evi alaram verərəm, lazımdır. Onlar dünyanın, bilirlər dünyanın özü xoşbəxtçilik gətirmir. Amma dünyanın, məhəbbətinin təsirinin altındadılar, çıxa bilmirlər. Əksinə, bir iddə də var, yo, bilirlər, amma himmət də eləyirlər. Bilir mənim vəzifəm budur, bilir vəzifəm Hüseyn ibn Əlini himayə eləməkdir. Balam da bu yolda qurban, canım da bu yolda qurban, bağım da qurban, malım da qurban. Bax, bu iddələr azdılar. Ona görə də Quranın bu ayəsi bizə çox gözəl açıqlama verir. Fussilət surəsinin 30-cu ayəsində buyurur, Əlləzinə qalu Rəbbunəllah. O insanları ki, dedilər, bizim Rəbbimiz Allahdır. O insanları ki, iman gətirdilər. O insanları ki, həqiqəti başa düşdülər və qəbul etdilər, təsdiq etdilər. İmanda dayandılar. İman gətirəndən sonra əlləzinə qalu rəbbunəllah. Allahı qəbul eləyəndən sonra sümməstəqamu. Qaçmadılar. Nəfs allatmadı. Ev allatmadı. Siyasət allatmadı. Vəzifə allatmadı onları. Qalu rəbbunəllah sümməstəqamu. Bu insanlar müqavimət elədilər. Allah demək asandır. Allahı hamı deyir bu dünyada. Amma Allahı deyəndən sonra bu yolda dayanmaq çətindir. Nübüvvət asandır qəbul eləmək. Amma qəbul eləyəndən sonra bu yolda dayanmaq hamının işi deyil. Gərək onda Əbu Cəhlilərlə, Əbu Ləhəblərlə, Əbu Sufyanlarlə qarşı-qarşıya dayanasan. Onda ola bilsin canun gedə, ola bilsin malun gedə, ola bilsin evladun gedə, onlarda gərək sümməstəqamu, istiqamət eləyəsən. Vilayəti qəbul eləmişəm deyir, amma qəbul eləməyən ilə bərabərdir. Qəbul eləyənlər, eləməyənlər böyük hadisələrdə görürsən seçilmir bir-birindən. Deyir, vilayəti qəbul eləmişəm. Amma qəbul eləməyənlərin cərgəsində onlardan qabaq gedir bu. Heç bir dayanmır, heç bir fikirləşmir, heç bir axtarış aparmır, heç bir təfəkkür eləmir. Bırdan qulağından eşidir, ağzından da danışır. Bu insanlar yolu tapanməzlər. Niyə tapanməz? Çün Allah beyin verib insana. Qulaqdan ki, söz içəri girdi, gərək gedə beynə.
beyindən qayda ağza. O sözü ki, qulaqdan ağza gəlir, Həzrət buyurur, əgər bir insan eşitdiyinin hamısını danışsa, ona yalancı demək olar. Niyə? Çün eşitdiyinin hamısı düz deyir axı. Yalan sözləri də eşidir. Beyin onun üçündür ki, eşitdin göndərəsən beynə, o baxa, ölçə, biçə, əninə baxa, uzununa baxa, rənginə baxa, boyuna baxa, kim deyib, kim öyrədib, kimin siyasətidir, bunları deyəndən sonra, elə ki, bunları araşdırdı, ondan sonra onun hamısı gəlməz ağzına. Onun biyazı tökülər. Görürsünüz, bu həkimlərin, gidirsiniz o analizat eləməyə, görürsən ki, bəzən onların bir torbaları var, şüşədəndir. Balaca torbadır əlində, analizlərdə çərə gəlir. 5 qətrə su bu başdan tökürsən, o başdan neçə qətrə su tökülür? 5 qətrə. Amma əgər o şüşədən olmasa, taxtadan olsa, 5 qətrə su töksün, o başdan 5 qətrə su tökülər? Yox. Niyə? Çün heç olmasa, 3 qətrəsin o taxta çəkəcək canına. Əgər indi birdən o kəssəhdən olsa, kərpüşdən olsa, saxsıdan olsa, saxsı necə? Saxsı olsa, 10 qətrədə töksün, heç bir qətrə o başdan tökülməz. Niyə çəkəcək canına? Adam var görürsən, qulağı ilə ağzı şüşə torbası kimindir. Burdan nə eşidir, hamısı ağzından tökülür. Adam da var, yox, onları aparır beyninə. Beyninə aparandan sonra 100 kəlmə gedir beynə, 3 kəlmə ağzından çıxmır. 5 kəlmə ağzından çıxmır. Ona görə buyurur. Buyurur, bax, Əlləzinə qalu Rəbbunəllah. Onları içi dedilər, bizim Rəbbimiz Allahdır. Allahın mövqeyində dayandılar, sümməstəqamu, müqavimət eləyərlər olar. İstiqamət eləyərlər olar. Yəni nə? Yəni himmət elədilər. Yolu tapdılar, müqavimət də elədilər. Yolu tapandan sonra müqavimət elədilər. Əli əleyhissalam bu ayəni bizə şərh eləyir. Həzrət Nəhcülbəlağədə 175-ci xutbədə Feyzülislam Nəhcülbəlağəsində buyurur. Buyurur ki, bu ayənin barəsində. Buyurur, vəqəd qultum Rəbbunəllah. Dedüz Rəbbunəllah. Dedüz Rəbbunəllah. Allah bizim Rəbbimizdir. Vəqəd qultum Rəbbunəllah. Dedüz qul Rəbbunəllah, fəstəqimu ələ kitabı. İndi ki, bunu deyibsən? Bunu deyəndən sonra gərək onda Allahın kitabında istiqamət eləyəsən, müqavimət eləyəsən. Və ələ minhaci əmrih, yolları var. O yolları bir-bir başa düşəsən, onlarda müqavimət eləyəsən. Və ələ təriqəti salihə min ibadəti. İbadətin möhkəm, salih yolları var. Onlarda sən müqavimət eləyəsən. Sümmə la təmruqu minhə. Elə ki, girdin bu yola, elə ki, İslamın içərisinə girdin, ibadətin başa düşdün, nübüvvətin, imamətin başa düşdün, İslamın həqiqətin, vilayətin başa düşdün, başa düşəndən sonra buyurur sümmə, la təmruqu minhə. Onda day, o yoldan çıxma, dayan. Sümməstəqamu bunu deyir, deyir dayan. Və la təbtədi'u fiyhə. O yolda özbaşınalıq eləmə. Bidət qoyma. Bilmədüyü İslam adına danışma. Bilmədüyün sözlərin içərisinə girmə. Həqiqəti bilməsən, həqiqətin adından danışma. Və la tuxalifu ənha. Müxalifət eləmə ondan.
fe inne ehlel muruq munqati'un bihim indallah yevmel kıyame. O insanlar için İslam'ı kabul eleyenden sonra onlar yoldan çıxırlar, Allah'ın rahmeti onlardan kesilir. Allah'ın rahmeti qət olur onlardan, kesilir onlardan. Peygamber buyurur, Peygamberimiz bu ayenin barisinde. Hazret bu ayeni okudu, okuyandan sonra buyurdu, qəd qaləha ennas. Bu ayeni, Hazret deyir, deyir, cemaatin bir dəsi var ki, bu ayeni okuyur, okuyandan sonra summə kəfərə əksəruhum. Amma əksəri onların yoldan çıxır. Qur'an'ı okuyor, deyir, qalu rəbbunəllah. Amma istiqamət eləyə bilmir, yoldan çıxır. Fəmən qaləha, Peyğəmbərin sözüdür. Buyurur, fəmən qaləha, hətta yəmutə, əgər bir adam Rəbbunəllahı dedi, ta ölənə qədər də onun üstündə dayandı, qaçmadı. Balaca hava nəmişdi colcağın, bir də görəsən meydanda heç cəs qalmayıb. Həzrət buyurur, belə yox. Rəbbunəllahı deyə, deyəndən sonra hətta yəmud, ta ölənə qədər də dayana, fəhüvə min məstəqamə əleyha. O ki, Quran deyir, sümməstəqamu, Peyğəmbər deyir, sümməstəqamu əməl eləyən bulardır. İman gətirib, iman gətirəndən sonra imanının üstündə də dayanıb. Heç nəyin bahasına oradan çıxmır. Heç nəyin bahasına imanı əldən vermir. Heç yalan xəbər, yalan söz mını yerindən tərpədə bilmir. Doldurdular bütün insanların beyninə, əmirul müminin namaz qılmır. Əmirul müminin vəhy onun evinə nazil olub. Cəbrail onun evinə gəlirdi, gedirdi Peyğəmbərin məhzərinə. Doldurdular, o yüngül imanlı insanların hamısı da qoşuldu o düşmənlərə ki, o yalanları danışırdılar. Hamısı qoşuldu onlara. İmam Hüseyn əleyhissəlami Peyğəmbər qucağına aldı, cəmaatın içində dəfələrlə dedi, Hüseynum minni və ənə min Hüseyn. Bu məndəndir, mən bundanam. Həsən Hüseynə baxdı, dedi, Seyyida şəbabi əhlil cənnə. Bunlar ikisi cənnətin ağalarıdır. Xarici adına öldürdülər. Xarici cənnətin ağası olar. Xariciyə Peyğəmbər deyər, mən bundanam, bu məndəndir. Amma xarici adına töküldülər Kərbələdə, özü səhlidir, balalarına can qamçı altında vırdılar, dövdülər, öldürdülər. 6 aylığına can öldürdülər. Kim öldürdü? Kim öldürdü onları? Gecə namaz qılanlar. Onlar için namaz qılırdılar. Gecə namazı qılanlar Hüseyni töküldülər, öldürdülər. Nəhrəvanın o kohan sağlə cəbin pinələri qəlbidə ateş o boğz o həsəd o kinələri onlar içi var idilər. Vırdılar məzhəbə bir zərbə ki, cübran görməz. Elə bir zərbəni tarix görməyib. Kim elədi onları? Onları içi əşhədü əllə iləhə illəllah deydilər. Onlar töküldülər. Nəyin əsasında? Yəzidin yalan xəbərlərinin əsasında. İbni Ziyadın yalan xəbərlərinin əsasında. Ona görə də buyurur, bax, əlləzinə qalu rəbbunəllah.
Onlar ki Allah deyiblər, sümməstəqamu. İstiqamətin bir mənası belədir. Əsas iki məna yazırlar. Biri budur ki, ərz elədim, müqavimət eləyir əməldə. Namaz qılır, həmişə qılır. Bir gün qılır, bir gün qılmır, yox. Oruç tutur, həmişə tutur. İman gətirib, həmişə gətirib. Belədir. Biri budur. Bir nəfər gəldi Peyğəmbərin məhzərinə. Dedi, ya Rəsuləllah, əxbirni bi əmrin, ətəsimə bih. Mənə bir şey öyrət ki, mən yapışım ondan, möhkəm. Nicat tapım. Mənə bir şey öyrət, ondan yapışım, nicat tapım. Yolumu azmayım. Yolumdan çıxarda bilməsinlər. Həzrət buyurdu, qul Rəbbiyallah summəstəqim. Denən mənim Allahım Rəbbimdir. Denən Allaha iman gətirmişəm. Summəstəqim. Sonra müqavimət elə. Dayan. Ondan sonra Peyğəmbərə dedi, ya Rəsuləllah, ən təhlükəli şey nə mənədir ki, birdən məni yoldan çıxadar. Həzrət yapışdı öz dilindən, dilin çıxartdı, yapışdı dilindən, dedi bu. Ən təhlükəli şey, insanı imandan çıxardan Peyğəmbər dedi bu. Danışırsan, heç bilirsən nə danışırsan. Heç bilirsən, hardan işidibsən. Heç bilirsən, bu söz kimə xidmət eləyir. Ona görə də buyurdu, bax, vilayətin bir mənası budur ki, insan istiqamətin bir mənası budur ki, insan müqavimət eləyir. Bəli. İkinci mənası budur ki, hiyə vəllah ma əntum əley. İmam Mirzə Əleyhisselam buyurdu. O ki, siz inanıbsınız vilayətə, vilayət yəni istiqamət. Bu yolda dayansız siz istiqamət eləyibsiniz. Quran buyurur, və ənlu ləvistəqamu ələ təriqə. Əgər həq yolda bunlar müqavimət eləyə bilsələr, ləəsqeynahum ma ən qədəqə. Biz bunlara gözəl və çox su verəcəyik içəcəklər. Soruşdular, dedilər, ağa, bu ayənin təfsiri nədir? Hər kəs həq yolda dayansa, biz ona çox su verəcəyik içəcək. Bunun mənası nədir? İmam Sadiq əleyhissalam buyurdu. Buyurdu, ləvistəqamu ələ vilayəti Əli ibn Əbi Talib. Hər kəs Əlinin vilayətində və onun idaməsində, davamında müqavimət eləyə bilsə və Əlinin balaları, Minvuldi, Hüseyn və Hüseynin balaları və qəbilu taətəhum və əmrəhum və nəhyəhum və onları itaət eləyə bilsə, ləəsqeynahum maən qədəqə. Yəni, inki biz ləəşrəbna qulubəhum əl-iman. Biz onların ürəklərin imanla möhkəmləşdirəcəyik. Və təriqə hiyəl-iman. İman yolunda bunlar dayanalar. Nəyə iman? Bi vilayəti əmiril müminin. İman gətirələr Əlinin vilayətinə. Əgər belə olsa, buyurur onda, hə, bunlar iman gətiriblər. Bunlar yolu tapıblar. Bunlar həqiqətə çatıblar. İmam Sadiq əleyhissalam buyurdu Əbdullah ibn Cündəbə. Dedi, əgər bizim şiələrimiz İman yolunda istiqamət eləsələr, müqavimət eləsələr, lə safəhətum əl-məlaikə. Məlakələr bunlarla əl verərlər. Məlakələr bunlarla görüşərlər. Allah bulutları göndərər bunların başının üstündə. O Kərbəla şəhidləri idi. Kərbəla şəhidləri dayandı İmam Hüseyn ağanın məhzərində, müqavimət elədilər şəhadətə çatana qədər. Allah onlara izzət verdi.
Ve her kəs o yolu gedib. Her kəs 1400 ildən sonra Hüseyin'in yolun gedə. Hüseyin deyən kimin gedə. Buyurur, o da onlara özün oxşadıb. O da onların savabında şərikdi. O da o yolun davamçısıdı. Əgər yoldan çıxmayıb, çıxmayıb. Buyurur, buna deyirlər istiqamət. Hüseyini tanıyır, ona mərifət gətirir. Əzadarlıq eləyir, əməldə də özün görsədir. Bir var sinə vırır, bir var qaracıyır, bir var əzadarlıq eləyir, amma Yezid ilə Hüseyin qabağına çıxanda çaşır. Bilmir, hansı Yezid'dir, hansı Hüseyin'dir. Bir var bunları bilir və yolu da tapıb. Allah da hidayət eləyir. Ərbəyin 13-dür ki, Aşuranı insan tanıya. Ərbəyin 13-dür, Aşuranı Allah bunların vasitəsilə saxlaya və Aşura 13-dür ki, Peyğəmbərin gətirdiyi əhkamı saxlaya. Allah bizi Peyğəmbərin dinində, Peyğəmbərin həqiqətində, Hüseyn ibn Əlinin yolunda sabit qədəm etsin və bizi Ərbəyin əhlindən qərar versin bi haqqı Muhammedin və alihi tahirin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.